Hər vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Sizi salamlayıram. Kanalımıza xoş gəlmisiniz. Sabunçu rayonu Məhəmmədli Kürdaxanı yolun üstündə Zaprafkaya yaxın yoldan 200 metr məsafədə yerləşən 3 torpaq sahəsində bir mərtəbəli həyət evi satışa çıxıb. Gördüyünüz kimi həyət tam daşla döşənmişdir. Əkin üçün yer qoyulmuşdur bu cür. Suyu, qaz ışığı daimidir, yolu asfaltdır. Demək olar ki, yol kənarında yerləşir və fərqli bir dizayndadır. 7 daş kürsüdədir bu cürdə həyəti. Balkonludur, ən qəşəng belə, yəni burada otur, çay iç, nə bilim, xalçalar var, dəmirlər üstünə rahat. Qiyməti 73 min manatdır. Sənətdə kupçada. Koridor. Sağda bir yataq otağı yerləşir. 120 kvadrat metrdən ibarətdir bu ev. Solda ikinci yataq otağı yerləşir. Dairəvi şəkildə qoşadaşınandır. Və üçüncü yataq otağı yerləşir. Keçirik evin zalını. Evin zalıdır. Geniş bir zalı var. Və bir otaq da buradadır. Bu da 3 yataq otağı. Bir mətbəx, bir zal yerləşir. Burada maraqlısı hamamıdır. Yəni, biz çox evlərdə oluruq. Belə yekə hamam görməmişik hələ ki. Yəni, bu qiyməti böyük hamam. Hamamı da qəşək. Santar qoşalı biridir. Suyu, qaz ışığı var. Qiyməti 73 min manatdır. Real alıcıya indirim olunacaqdır. Hər bir şəraiti var. Polu laminatdır. Yəni, almağa dəyər. Təcili satılır. Kanalıma abunə olub videolarımı. Burada mətbəx imiş. Mətbəxdir bura. Bu kafellər vurulmayıb. Yəqin ki, kim istəsə zövqünə uyğun mətbəx kafeli vurdura bilər. Çox təcili satılır. Məhdud saydadır. Təcili satılır. Kanalıma abunə olub videolarımı bəyənməyi unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm. Təcili satılır. Bizi izləmədə qalın. Kim olsa Allah xeyri versin. İnşallah ki, biz satarıq. Kanalımızdan gələn müştəri alar. Xeyirlisi.